Qlobal istiləşmənin təbiətə öz mənfi təsirləri getdikcə artır. Balinalar sağ qalmaq uğrunda mübarizə aparırlar. İndi onların insanların qayğısına ehtiyacı var. Vaxtında müdaxilə olunmasa, gələcək nəsil bu adda heyvan haqqında yalnız kitablardan oxuyacaq. Balinalar okean və dənizlərdə bioloji müxtəlifliyin qorunması üçün olduqca vacibdir. Qlobal istiləşmə fonunda okean canlılarının üzləşdiyi təhlükə Birləşmiş Millətlər Təşkilatında müzakirəyə çıxarılan əsas mövzulardan biri ola bilər. Maori və Sakit Okean adalarında yaşayan digər yerli xalqların noyabrın 30-u keçiriləcək iqlim dəyişikliyi konfransı üçün mesajı da məhz bununla bağlıdır. Balinalar dil açsaydı bizə nələr danışardı kim bilir. Təbiət bizimlə hər zaman səxafətlə bölüşür, heç bir qarşılıq gözləmədən. Əhatə olunduğumuz canlı aləmə isə bizdən çox az şey lazımdır. Balinalara isə ölüm qalım mübarizəsindən sağ çıxa bilmək üçün lazım olan azca qayğı və diqqətdir. Bugün insan fəaliyyəti nəticəsində atmosferə buraxılan karbon və istixana qazlarının çoxunu okeanlar udur. Nəticədə suyun turşuluğu 30% artıb. Bəşəriyyətin can atdığı sənaye inkişafının dağıdıcı yan təsirləri özünü göstərir. Sakit okean sahillərində məskunlaşan xalqlar təcrübələrini dünya ilə bölüşməyə hazırdılar. Ənənəvi həyat tərzinin müasir iqtisadiyyata uyğunlaşdırılması yönündə bölüşəcəyimiz çox məqam var. Bu baxımdan təbii bazarlar çox vacibdir. Bəs təbii bazar nə deməkdir? İqtisadiyyatın bu sahəsində təbiət alqı-satqı və qiymətləndirmə obyekti kimi çıxış edir. Bazarlar təbiətə bərpası mümkün olan aktiv kimi yanaşa bilsə, iqlim dəyişikliyi və ərzaq təhlükəsizliyi məsələlərinin həllində mühüm rol oynaya bilərlər. Atmosferdən karbon qazını təmizləmək istəyiriksə, təbiətə ehtiyacımız var. Bunun başqa yolu yoxdur. Təbiətin də insanlar ehtiyacı var. Okean suyunun həddindən artıq istiləşməsi Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişikliyi konfransından gözləntiləri də artırır. Çünki lazımi tədbirlər vaxtında görülməsə, tək okean deyil, bütövlükdə canlı aləm, dünya yox olmaq təhlükəsi ilə üz-üzə qala bilər. Maska, tezliklə, ictimaiyyətə.